kimlerse bugün pul verip hakimiyyete gelip rüşvetle gelip o pulu bu kanaldan, cemaatdan, kasıb ailelerden çıkmamalıdır. Sabirabad rayon Şəhriyar kəndinin bir qrup sakinləri onların həyətyanı sahələrinin suvardıqları beton kanalı kəndin bələdiyyəsinin başqasına satmasına etiraz ediblər. Etirazçılar bildiriblər ki, 2007-ci ildə kanalın bir hissəsi, 2014-cü ildə digər hissəsi əvvəlki bələdiyyə sədri tərəfindən satılıb. İndi isə tamamı yeni bələdiyyə sədri Elmağa adlı şəxs tərəfindən kimlərəsə obyekt yeri tikmək üçün satılıb. Etirazçılar məsələ ilə bağlı ölkə başçısı İlham Əliyevdən kömək istəyirlər. Biz Sabirabad rayonu Şəhriyar kənd sakinləri, Fərəcov Mehman, Amanov Zaur, Amanov Rafət, Əzizov Məzahir, Fərəcov Rafail, hələ bir neçə nəfər də var, onlar gəlməyiblər bura, yəni işlə əlaqədar burada yoxdurlar. Bir 10 nəfər, 10 ailəyə baxır bu kanal, bu beton kanal, görülən beton kanal. Bunu Sabirabad rayonu Şəhriyar kənd bələdiyyəsi qeyri-qanuni yolla satıb, rüşvət alıb satıb, da yəqin ki, satıbsa pul alıb, burada yeyinti var. Bu kanal satılıb, bizim həyətyanı sahələrimiz qalıb susuz. Sabirabad rayonunda açmadığımız qapı qalmayıb. İcra başçısına dəfələrlə getmişik. Məhkəmə orqanlarına getmişik. Bizim səsimizə səs verən yoxdur. Bizə xahiş edirik ölkə başçısından, cənab prezidentdən bizə köməkli göstərsin. Bizim həyətyanı sahələrimiz 2 ildir su görmür. Biz həyətyanı sahəmizi suvara bilmirik. Xahiş edirəm ölkə başçısından, cənab prezidentimizdən bizim səsimizə səs versinlər. Bir dənə bu beton kanalın qazılmasında bizə kömək eləsinlər ki, biz öz sahələrimizi, həyətyanı sahəmizi suvara bilək. Mən Sabirabad rayon Şəhriyar kənd sakini Amanov Rafət Ağaverdioğlu. Bu günləri biz sosial şəbəkə vasitəsilə səsimizi, yəni bu çıxıb danışmağımızın səbəbi budur ki, bizim beton su kanalının bugünkü günə qədər qeyri-qanun olaraq Sabirabad rayon Şəhriyar kənd bələdiyyəsi götürüb qeyri-qanunu başqa-başqa şəxslərə satıb. Yol qırağı olduğuna görə bizim beton su kanalı, obyektlər, nə bilim, başqa-başqa şeylər üçün. Burada yaşayan bir neçə sakin, o cümlələrin içərisində biz də olmaqla bir neçə əldir susuz qalılıb. Bütün Sabirabad orqanlarına neçə dəfələrlə müraciət eləmişik, biz su problemi yaşayırıb. Bizim bir neçə metr məsafədə, buradan ölçüsüz oraya bir 150-200 metr məsafədə böyük su gedir. Su kanalı gedir, Səmid su kanalı gedir. Bu boyduna vəsait qoyulmuş, dövlət vəsaitində tikilmiş beton su kanalı bugün bələdiyyə qeyri-qanun olaraq götürüb başqa-başqa şəxslərə satıb. Harada dərdi deyirsən, sənin dərdi, heç kim bizim dərdimizdən maraqlanmır. Ona görə biz cənab prezidentdən xahiş edirik. Ancaq bizim ümidimiz dövlət başçısınadır. Ona görə biz cənab prezidentdən xahiş edirik ki, bizim bu problemimiz yoluna qoysun, bizə su ilə təmin edilməsində bizə köməkli edilsin. Sabirabadan Şəhriyar kənd bələdiyyəsi hal-hazırdakı olan bələdiyyəsi Elmağa Cəllub. Kim satıb? 2007-ci ildə, 2014-cü ildə kim işdi? Bir hissəsi 2007-ci ildə satılıb. Bu kanalın bir hissəsi 2007-ci ildə satılıb, 100 metrə hissəsi. Qalan buradan da 200 metrə hissəsi 2014-cü ildə satılıb. Həmin ərəfələrdə bələdiyyədə kim işləyibsə onlar tərəfindən satılıb. İndi onu araşdırmaq lazım ki, 2007-də və 2014-cü ildə bələdiyyədə kim işləyib bizim kəndimizdə. Hal-hazırda beton kanalın bu hissəsinə dağıdılmasına və satılması üçün alqı satqını Mirəliyev Elmağa eləyib. Hal-hazırdakı bələdiyyə. Biz bir necə ona müraciət eləsək də beton su kanalını niyə satıbsan, elə biz problemlə üzləşirik. Yəni bizim problemimizi yoluna qoyan yoxdur. Satmaqda səbəb nədir? Məqsəd? Məqsəd, mən havayırsa gəlin mənə də bu beton kanalı verin mənə. Hansısa dövlət milyonlarla vəsait qoyduq beton su kanalını öz başına havay, təmənnasız kiməsə verərlər. Pul alıb, pul müqabilə. Bu beton su kanalı mülkidir də bu. Mülki məcəllədə heç vaxt. Beton su kanalı üzərində nə obyekt, nə başqa şeylər üçün satıla bilməz. Ancaq bu beton su kanalı mülki məcəllə 67-ci maddəsində göstərir ki, beton su kanalı və yaxud su kanalları ancaq məişət suları üçün istifadə edilə bilər. Başqa obyekt üçün və yaxud başqa məqsədlər üçün istifadə edilə bilməz. Qeyri-qanunudur. Bəs satılıb, kümə veriləcək bu ərazi? Ticarət. Ticarət obyektləri. Məqsədi ilə alıblar ki, burada ticarət obyektləri. Bəli, ona. Üstündə bunun ticarət obyektləri. Bəli, hal-hazırda görürsünüz, buradan biz baxçamızı suvarıq. Ayağımızla qazıb su gətirmişik. 200 metrə məsafəni
Bizden o tarafadan da susuz kaldı. Qazan yok. Bir tane traktör vermirler ki, bizim bu kanalı qazaq pılın da verir. Qazaq çıxabaca camaz susundan yanmaz. Ağacları, bağbaqçaları susundan yanır. İçməyə su tapa bilmirlər. 300 metre, 400 metre yeri bedre ilə başlayırlar. Bizə bir tane problemimiz budur ki, bir traktör vermirlər, pılımızı da verir. Ha. Bunu qazsınlar. Deyirlər ki, olmaz. Susundan yanmalı su. Belə şey olar. Biz ancaq dövlətimizdən kömək gözləyirik, hökumətimizdən kömək gözləyirik ki, bizə bu problemi yoluna qoysunlar. Fərəc Övrafal Valioğlu, Sabirabad rayonunun Şəhriyar kənd sakini. Bizim şikayətimiz onların ibarətdir. Bugünkü gündə bu çəkilişlər cənab prezidentimizdən kömək istəyirik, Mehriban xanımdan kömək istəyirik. Bizim çətinliyimiz nədir? Şükür Allah, Azərbaycan irəlidə gedən dövlətlərdən biridir. Tanınmış dövlətdir siyasətinə görə. 44 günlük müharibədə bütün dünyaya göstərdi ki, Azərbaycan balaca da olsa böyük ürəyi var, qəlbi var. Amma bugünkü gündə bizim çətinliyimiz Sabirabadda mümkün deyil yaşamaq. Məhkəməyə gedirsin, məhkəmə nə deyir? Deyir, mən sizə tərəf duramam. İcra hakimiyyəti özü gəldi bura, deyir, bu kanal nə tər satıla bilər? Təzə bələdiyyə gəlib, deyir, bu kanal nə tər satıla bilər? Bu heç kim bu oyuna götmür. 10 dənə ailə yaşayır burada, şəhid ailəsi var. Və fərqi yoxdur, bunun hamı müsəlman ailədir. Yəni Azərbaycan katastr idarəsi gəlir, kanalın şəklini çəyib aparsan, suyu vurursan, Sabirabaddan bura 18 kilometrdir. Gəlib baxıb gedirlər, deyirlər, yox, siz kiminsə burada mülkünün üstü otmuşsunuz. Xahiş edirəm bu kanalı, bax, beton üzlüyü vurulub, Səmid kanalı 80-ci illərdə çəkilib, bizim analarımız, bacılarımız barmağının qanı axa-axa Sovet dövrü döndə kolxozluq vaxtında bu kanala vəsait yatırılıb. Kimlərsə bugün pul verib, hakimiyyətə gəlib rüşvətlə, gəlib o pulu bu kanaldan, cəmaatdan, kəsib ailələrdən çıxmamalıdır. Yaşamaq lazımdır, irəli gedməyə baxmaq. İrəli, kanal qabağın bizdən bir 100 metr o ne gedir? Təəssüflər olsun, biz burada su görmürük. Niyə görə? O da hacı var, Kəlbəlalar. Alır buranı, dağıtırır, belə beton kanalı. Nə tikəcək? İstalova, istalova nə demək? Saat 10-dan sonra gəlsin, Sabirabad ərazisində restoranları görərsən, nə tər? Mümkündür o restoranda gelip bir içkən çay içəsən, ailəvi, xəcalət çəkərsən. Yaşamaq olmur, burada Şəhriyar ərazisində yaşamaq olur. Gedirsən, icra başçısı gəlir, baxır, deyir, bu niyə satılıb? Bu sən gəlibsən də bura, səni prezident qoyub bu rayonun üstəki bu kətlərə, cəmaata, xalqa baxasan. Da deyilməyib ki, sən gəlib görürsən ki, filan kəs satıb o kanalı, sən də deyəsən, gedin məhkəmələrdə çıxın. 2 il o da insan, 10 gün insana aclığa dözə bilər, susuzluğa dözmürlər, bir gün yox. Mümkün deyil, bu gecikdik deməkdir. Xahiş edirəm, cənab prezidentdən, Mehriban xanım, bizi yaşayan bütün qurumlarda bu işə ciddi baxılsın.